Qələbə və Dağlıq Qarabağ münaqişəsinin həlli yeni bir vəziyyət yaradıb. Vacib amil ondan ibarətdir ki, sözümüzlə əməlimiz heç vaxt fərqlənmir. Nəyi deyiriksə, onu da edirik. Bu fikirləri Prezident İlham Əliyev Ələt Azad İqtisadi Zonasının təməl qoyma mərasimindən sonra Azərbaycan televiziyasına müsahibə verərkən deyib. İnvestorlar üçün çox cəlb edici şərait yaradılıb. Təkcə neft-qaz layihələrinə baxmaq kifayətdir ki, görərik ki, 94-cü ildən bu günə qədər imzalanmış kontraktlarda bir virgül belə dəyişdirilmir. Ancaq bir çox yerlərdə müəyyən mərhələ keçəndən sonra deməli ölkələr şərtləri özlərinə daha uyğun tərzdə dəyişdirmə cəhd göstərirlər. Biz bunu etməmişik. Çünki bunu etsək, investorları qaçırdacağıq. Yəni, bütün bu faktorlar və əlbəttə ki, ikinci Qarabağ müharibəsində qazandığımız qələbə və Dağlı Qarabağ münaqişəsinin həlli artıq yeni bir vəziyyət yaradıb və uzun müddətli sabitlik, sülh artıq investorlar üçün də hesab edirəm ki, aydın, gün kimi aydın məsələdir. Bax, bütün bu faktorların mövcudluğu və bizim gələcəyimizə olan inam, əminəm ki, xarici sərmayədarları bu zonaya cəlb edəcək. Prezident azad edilmiş torpaqlarda tikinti quruculuq işlərindən də danışıb. Qeyd edib ki, bugün qoyulan təməl artıq işlərin başlanmasına təkan verir. Bir ildən sonra, gələn ilin iyul ayından başlayaraq, biz investorları qəbul etməyə hazır olacağıq. Biz bütün əsas infrastruktur layihələrini icra eləmişik. Təbii ki, indi azad edilmiş torpaqlarda böyük tikinti quruculuq işlərinə start verilir. Və bu da böyük iqtisadi canlanmaya gətirib çıxaracaq. Ancaq biz başa düşməliyik ki, birbaşa xarici investisiyalar olmadan ölkəmiz istədiyimiz qədər inkişaf edə bilməz. Ona görə başqa ölkələrlə hökumətlər arası komissiyaların işi də ilk növbədə xaricdən vəsaiti gətirmək Azərbaycana və məhz bu zona hesab edirəm ki, potensial investorlar üçün cəlb edici ola bilər. Beləliklə, bir ildən sonra gələn ilin iyul ayında zona investorları qəbul etməyə hazır olacaq və əminəm ki, biz görəcəyik ki, bax, burada göstərilən mənzərə həyatda öz əksini tapacaq. Çünki bugünə qədər bütün təşəbbüslərimiz, bütün planlarımız həyatda öz əksini tapıb. Elə bir təşəbbüs olmayıb ki, o reallığa çevrilməsin. Ən çətin layihələr, transmilli layihələr, çox çətin geosiyasi vəziyyətdə həyata keçirdiyimiz layihələr uğurla başa çatıb. Bunları sadalamağa ehtiyac yoxdur, hər kəs bilir. Nədən söhbət gedir? Ona görə bu zonanın yaradılması əminəm ki, uğurumuzun növbəti addımı olacaqdır. Qeyd edək ki, iyulun 1-də Prezident İlham Əliyev Ələt Azad İqtisadi Zonasının təməl qoyma mərasimində iştirak edib. Ələt Azad İqtisadi Zonasının ümumi sahəsi 850 hektar olacaq. Zonanın yaradılmasında əsas məqsəd qabaqcıl idarə etmə təcrübəsinə uyğun yüksək əlavə dəyərli və ixrac yönümlü istehsalı təmin etməkdir.